Salam, hər vaxtınız xeyir, əziz və dəyərli izləyicilər. Rusiya Xarici İşlər Nazirliyi Azərbaycan və Türkiyə arasında imzalanan Şuşa bəyannaməsinə münasibət bildirib. Kanalımıza dəstək olmaq üçün xəbəri bəyənib kanala abunə olub və bildirişləri aktiv etməniz xahiş olunur. Hesab edirik ki, regionda iki tərəfli əlaqələr, o cümlədən hərbi əlaqələr digər dövlətlərə qarşı qurulmamalıdır. Bakı ilə İrəvan arasında, o cümlədən İrəvan-Ankara dialoqunun normallaşmasına yönəlmiş bütün addımları dəstəkləyirik. Cənubi Qafqazda əməkdaşlıq, mehriban qonşuluq prinsipi və əlbəttə ki, regionun bütün ölkələrinin maraqları nəzərə alınmaqla inkişaf etməlidir. Rusiya Xarici İşlər Nazirliyindən qeyd edilib. Ötən gün xəbər verdiyimiz kimi, Ermənistanın sabiq prezidenti Levon Terpetrosyan Qarabağın Azərbaycan ərazisi olduğunu və bunu qəbul etdiyini bildirmişdir. Görünür, İlham Əliyev və Rəcəb Tayyip Erdoğanın Şuşa səfərinin eyni zamanda Şuşa bəyannaməsindən sonra Ermənistan rəsmiləri ağıllanmağa başlayıb. Belə ki, bugün Ermənistanın ikinci prezidenti Robert Koçaryan jurnalistlərə müsahibəsində Şuşadan danışarkən ilk dəfə şəhərin adını düzgün səsləndirib. O, Sputnik Ermənistan, RİA Novosti və Rusiya Today-ə birgə müsahibəsində ermənilərin Şuşa adlandırdığı Azərbaycan şəhərinin adını düzgün səsləndirərək Şuşa adlandırıb. Göründüyü kimi, Şuşa bəyanatı Ermənistana və havadarlarına hələ çox şeyi başa salacaq. Не надо было делать этих шагов. Не надо было проводить инаугурацию в Шуше. Мы понимали, что Шуша – это очень чувствительная тема. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.